Təbii meyvələrdən çəkilmiş şirələr həssiz faydalıdır. Bu mübahisəsiz faktdır. Onların tərkibi vitamin və minerallarla çox zəngindir. Orqanizm tərəfindən çox asanlıqla soyula bilir. Eləcə də təzə çəkilmiş meyvə şirələrinin tərkibində liflər və pektinlər var. Bunlar da mədə bağırsaq traktının, bağırsağın, peristaltikasının işini təmizləyir. Bir çox şirələrin tərkibində iltihab əleyhinə və təmizləyici xüsusiyyətə malik olan maddələr var. Onlar immun sistemini gücləndirir. Yuxusuzluğa, depressiyaya, yüksək yorğunluğa müsbət təsir göstərir. Təzə təkilmiş şirələr kalorili deyil. Bu isə o deməkdir ki, çəki azaltmaq üçün olan dietalarda rahatlıqla istifadə edilə bilər. Təbii şirələrin tərkibində olan meyvə turşuları orqanizmin qida həzmini daha da yaxşılaşdırır.